Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyeyi vel murselin vel akıbetulil muttakin. Ama ben mühterem Müslümanlar, ilk önce sizi selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra bir nefer sual verir ki, bəs Əxican, sualım azan və iqamənin hükmü barədədir. Əgər azanı eşitmirəmsə və namazın vaxtından tutaq ki, yarım saat keçib, azan versəm olar? Bax, belə bir sual verir. Ümumiyyətlə, azan və iqamənin hükmünə gəlincə, yəni racih olan görüş budur ki, həm azan, həm İqamə fərdu kifayədir. Yəni, fərdu kifayə nə demək? Yəni, fərz iki növdür. Fərdul eyn, bir də fərdul kifayə. Fərdul eyn o deməkdir ki, hamıya və hər zaman fərzdir, vacibdir. Lakin fərdul kifayə odur ki, yəni, bəzən fərzdir və ya bəzən fərz deyil və ya bəzi adamlara fərzdir və ya bəzi adamlara fərz deyil. Bax, belə bir hökm. Yəni, deməli, azan və namaz üçün azan və iqamənin hökmü fərdu kifayədir. Yəni, bəzi adamlar üçün fərzdir, bəzi adamlar üçün fərz deyil. Bəzən fərz olur, bəzən fərz olmur. Bax, belə. Bu da İmam Əl-Buxari, yəni bir dənə rəvayət gətirəcəyəm, İmam Əl-Buxari və Müslümin Malik ibn-i Hüveyrisdən rəvayət etdikləri hədisdə deyilir ki, bəs fəizə hədərati sələtu fəliyüəzzin ləkum əhədukum vəl yüəmməkum və yəumməkum əkbərukum. Deməli, Malik ibn-i Hüveyristan rivayet edilmişdir ki, bəs namaza durduğunuz zaman, namaza dayandığınız zaman sizdən biriniz sizin üçün azan versin və böyüyünüz, yəni yaşca böyüyünüz, elə əkbərukum, böyüyünüz sizin üçün imam olsun. Bax, bu nəyi deyir? Deməli, azan üçün dəlildir ki, yəni namaza dayandığınız zaman, yəni bu namaza dayandığınız zaman da, yəni namaz qılmaq istədiyiniz zaman nəyin sizdən biriniz azan versin. Və sonra da artıq namaza başladığınız zamanda təbii ki, iqaməni versin. Təbii ki, iqaməni versin. O ki, qaldı sualda verilir, deyilir ki, bəs əgər azanı eşitmirəmsə və namazın vaxtından tutaq ki, yarım saat keçib azan versəm olar. Bəli, azan verilməlidir. Hətta yarım, məsələn, evdəsən, tutaq ki, təbii ki, azanın əhkamları, misal üçün, məsciddə bir başqa, belə deyək, evdə tamam bir başqa. Yəni, əgər təbii ki, namazın vaxtı girirsə, məsciddərdə, məsələn, namazın vaxtı girən kimi belə cəmaat, belə deyək, dadısı müəzzin azan verir və cəmaat da yavaş-yavaş məsciddə, belə deyək, axışır, gəlir və bəlli bir müddətdən sonra iqamə verilir və namaz qılınır bu şəkildə. Amma evdə məsəl üçün belə namazın vaxtı girdi və namazdan sual verən dediyi kimi, məsəl üçün yarım saat keçir. Elə sən evdəsən, elə əlbəttə azanı verməlisən, azan verilir və sonra bir müddətdən sonra, qısa bir müddətdən sonra iqamə verilir və namaz qılınır, bax bu şəkildə. Bax, namaz və, deməli, azan və iqamənin hökmü budur, yəni fərdul kifayədir. Amma qadınlara gəlincə, təbii ki, qadınların yəni qadınlara azan və iqamənin verilməsində ixtilaf edilmişdir. Əgər elə bir ortam varsa
ki orada misal üçün yalnız kadınlardı, öyle bir belə deyək, kadınların cemaati varsa elə deyək, və əlbəttə ki onlar da hündür o səslə olmadan, yəni orta səslə ki səsləri eşidilməsin yad kişilər tərəfindən azan verməlidir və iqamə də zaten iqamə mütləq verilməlidir. Belə demək mümkünsə iqamə, yəni əgər tək qılırlarsa qadınlar, onların da üzərinə fərdül kifayədir. Azan bəzən onların belə deyək də boynundan düşür, yəni qadınların üzərindən düşər bəzi hallarda. Nə zaman misal üçün tutaq ki elə bir ortamdadır ki əgər onun səsini naməhrəmlər eşidə bilərsə, o zaman azan verməyə bilər. Bax, belə bir durumlar ola bilər. O zaman azanın verilməsini qadınlar və ya qadın tərk edə bilər. Amma əks halda onun üçün, verilməsi üçün ortam varsa, qadınlar da azan verməlidir. Bax, müxtəsar bu qədər. Allah bilir. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.